Türkiye'de antiterror ve müteşekkil cinayetkar gruplaşmalarla mübarizə tədbirleri devam etdirilir. İstanbul'da IŞİD'e karşı əməliyyat geçirilib, 17 şübhəli saxlanılıb. TRT Haber'in məlumatına göre 10 nəfərin axtarışları devam edir. Türkiye'nin Tunceli vilayetinde ise müteşekkil cinayetkar grubun üzvü olduğu bildirilen 12 şübhəli həbs edilib. Bu barədə Türkiye'nin Daxili İşlər Naziri Ali Yerlikaya sosial şəbəkə hesabında yazıb. Qeyd olunub ki, Tunceli'de eyni vaxta keçirilən Mahzen 20 əməliyyatlarında aralarında müteşekkil cinayetkar gruplaşma lideri Serdar Alp'ın da olduğu 12 şübhəli saxlanılıb. Nazir ölkəni müteşekkil cinayet təşkilatlardan təmizləməkdə qərarlı olduqlarını vurğulayıb.